İllər əvvəl körpəm dünyaya gələndə bu sevinclə bərabər çox heyif ki, doğuş zamanı aldığım travma nəticəsində illərlə əziyyətini çəkdiyim sidik qaçırma, uşaqlığın sallanması kimi xoşagəlməz problemlə yaşamaq məcburiyyətində qaldım. Uzun zaman müxtəlif müalicələr almağıma baxmayaraq bu problemimin həllini tapmadım. Nəhayət Aygün xanımın səhifəsinə rast gəldim. Müayinənin nəticəsinə əsasən TOT əməliyyatı olunmağım qərarı alındı. Həyəcanlı olsam da, ümidim böyük idi. Aygül xanım eyni zamanda uşaqlığın sallanması və vaginoplastika icra edəcəyini bildirdi. Təbii ki, problemin həlli üçün bu da çox önəmli idi və nəhayət əməliyyat uğurla nəticələndi. Mən çox sevinirəm ki, seçimim Aygül xanım oldu. Təşəkkür edirəm Aygül xanım.